Salam əziz izləyicilər. Uzun müddətli fasilədən sonra yenidən sifariş etməyə başlamışıq. Pandemiya şəraiti ilə əlaqədar olaraq sifarişlərin çatdırılmasında ləngimələr və gecikmələr ümumiyyətlə mümkün olmurdu. Bəzi sifarişlərin verilməsi, çatdırılması və ona görə də pandemiya şəraiti ilə ölkələr tədricən uyğunlaşdığına görə artıq sifarişlər ölkəmizə gəlib çatır və biz də bu sifarişdə etdiyimiz sifarişdə olan malı sizə təqdim edirik. Burada piercing aləti olmalıdır. Yəni əsasən qulağın deşilməsi üçün istifadə olunan kiçik bir alət olmalıdır. Məhsul bizə bir aydan çox az müddət gecikdi. Amma yəni heç bir problem olmadan gəlib çatdı. Qeyd edim ki, ölkəyə gələn məhsulların gömrük bəyannaməsi təqdim edilməlidir. Gömrük saytında yaxud da mobil tətbiq vasitəsilə bəyan edilməlidir. Bu məhsullar kommersiya məqsədi daşımadığına görə, şəxsi istifadə üçün alındığına görə və qiyməti də çox baha olmadığına görə gömrükdə heç bir problem olmadı və posta gömrükdən buraxılıb və posta vasitəsilə gəlib bizə çatıb. Əgər siz də bəzən bu sualı verirlər, əgər məhsulları tez-tez sifariş edirsinizsə, yaxud da böyük məbləğdə sifarişləriniz olursa, onda bəyannamə sizdən tələb olunacaq. Bəli, bu birini sizə təqdim edim. Əslində burada açmaq üçün yeri var, eyb etməz. Bunun istifadə iş prinsipi necədir? Burada fikir versəniz, qıraqlarında hissəciklər vardır, kiçik ilişən maneələr vardır ki, və bunu buradan keçmir. Və əgər qulağı deşmək lazımdırsa, qulağa yaxınlaşdırıb, qulağı bura keçirdikdən sonra bunu möhkəm sıxmaq lazımdır. Qeyd edim ki, bunu əvvəlcə də hermetik şəkildə olduğuna görə bunlar dezinfeksiya olunmuş şəkildə olur. Yenə təkər spirtlə dezinfeksiya etmək məsləhətdir və bunu sıxdığımız zaman ağırlıq nəticəsində bu kənarları qəfil sınır və güclü təzyiq nəticəsində iynə tətbiq olunur və ondan sonra bu plastmas buradan çəkilir və bu özü sırğanı əvəz edir. Bu hissə özü sırğanı əvəz edir. Nəysə, internetdə istifadə qaydasına aid çoxlu sayda videolar var. Biz sadəcə olaraq sifarişi gəlib çatmasını sizə təqdim etdik. Bu məhsulu siz də onlayn xarici saytlardan sifariş etmək istəyirsinizsə, linkləri videonun aşağısında qeyd etmişik və oradan keçib siz də bu cür alətlərdən sifariş edə bilərsiniz. Nə sualınız olsa, rəy yerində bildirməyi unutmayın. Sağ olun, Allah amanında.